bu sualdakı amonyakın sintezi reaksiyası verilmişdir və reaksiyanın sürəti başlanğıc maddələrin qatılıqları hasilindən düz mütənasibdir. Qarşıda əmsal nədirsə, o qüvvət üstü kimi çıxır. Deməli, 16-cı sualda birinci variant doğrudur. Çünki reaksiya başlanğıc maddələrin qatılıqları hasilindən düz mütənasibdir. Burada da belə göstərilir, doğrudur. Sonra amonyakın parçalama xeyr, amonyakın sintezidir. Parçalanması yox, parçalanma əksinə gedərdi. Sonra K sürət sabitidir, doğrudur. Bəli, K sürət sabitidir. K tarazlıq sabitidir, xeyr. K tarazlıq sabiti alınan maddənin qatılıqları hasilinin başlanğıc maddənin qatılıqları hasilinə olan nisbətidir. Yəni, burada tarazlıq sabitindən söhbət getmir. Burada reaksiyanın sürət düsturudur və sürət sabitidir K. Bax, 17-ci sualda tərsinə olacaq. Düsturda CnH3. Yəni, artıq NH3-ü başlanğıc maddə kimi götür. Onu parçala, N2 ilə H2 al. Başlanğıc maddələrin qatılıqları hasilindən düz mütənasibdir axı. Deməli, burada NH3 başlanğıcdadır. Başlanğıcdadırsa, bu parçalama reaksiyasıdır. N2 ilə H2 əvvəldədirsə, bu, sonra NH3 alınırsa, bu birləşmə reaksiyasıdır. Yəni, sintez. Bu isə parçalama reaksiyasıdır. Sonra burada hansı reaksiya? Hansı sual daha doğrusu? %27 var mənim. 26-27. 26. X-dən Y reaksiya daxil olur. Z və T maddələri alınır. Z və T maddələri alınır. Deyir ki, hansı ifadə doğrudur? Zaman keçdikcə X-in qatılığı azalır, doğrudur. Doğru deyil soruşur bizə. Bu doğrudur. Çünki zaman getdikcə X sərf olunur. X sərf olunursa, onun qatılığı azalmış olacaq. Reaksiyanın sürəti azalır. Zaman keçdikcə reaksiyanın sürəti azalır. Çünki başlanğıc maddələr sərf olunur. Doğrudur. T-nin qatılığı artır. Doğrudur. Z-in qatılığı artır. Doğrudur. Reaksiyanın sürəti artır. Səhvdir. Çünki zaman keçdikcə başlanğıc maddələr sərf olunur. Axı reaksiyanın sürəti də başlanğıc maddələrin qatılıqları hasilindən düz mütənasibdir. Əgər başlanğıc maddələr sərf olunursa, ondan bitirsə, getdi sərf olunur. Bitirsə, deməli reaksiyanın sürəti azalmış olacaq. Çünki başlanğıc maddələrin qatılıqları hasilindən düz mütənasibdir. Qatılıq azalırsa, sürət də avtomatik olaraq azalacaq. Azalır, doğrudur, artır, səhvdir. D variantı səhvdir. Sonra uşaqlar yəqin ki, növbəti sualdır. 27. Deməli, 27-də nə deyir? Reaksiya verib, reaksiyadan ayrılan hidrogen qazının həcminin zamandan asılı qrafikinə əsasən hansı ifadə doğrudur? Reaksiyanın sürəti zamandan doğru deyil, daha doğrusu deyir. Reaksiyanın sürəti zamandan asılı olaraq dəyişir, doğrudur. Çünki həcm dəyişir, reaksiyanın sürəti də dəyişmiş olacaq, bu doğrudur. T1 anında hidrogenin həcmi 2 litrdir. T1-də axı 1 litrdir. Bu səhvdir. Sink qırıntıları toz halına salınarsa reaksiyanın sürəti artar, doğrudur. Nə qədər çox kiçilərsə, o qədər toxunma səthi çoxalar. Natrium OH-dan toxunma səthi çoxalar və reaksiya daha sürətli gedər. Bu da doğrudur. Məndən səhv ifadə istəyir. Yalnız 2 olacaq. Bəzən uşaqları birinci ifadə çaşdırır. Reaksiyanın sürəti zamandan asılı olaraq dəyişir. Bəli, gördüyümüz kimi hidrogenin həcmi dəyişir. Həcm dəyişirsə, reaksiyanın sürəti də dəyişəcək. Reaksiyanın sürəti nədən asılıdır? Təzyiqdən, temperaturdan, qatılıqdan, maddənin qatılığından, yəni mol miqdarından, bunların hamısının asılı olaraq dəyişir. Əgər həcm dəyişirsə, deməli reaksiyanın sürəti də dəyişər. Amma burada məndən əgər sürət sabiti desəydi uşaqlar, özümüzü çaşdırmayaq, sürət sabiti, temperatur, təbiət katalizatordan asılıdır. Yəni qatılıqdır, həcmdir, təzyiqdir, bunların heç birindən asılı deyil. Onu asılı deyil deyə götürərdik. Amma burada reaksiyanın sürəti dediyinə görə təbii ki, zaman keçdikcə dəyişir və sink qırıntıları toz halına salınarsa reaksiyanın sürəti artmış olacaq. Hansı 29-cu sualda belədir. Hansı reaksiyada təzyiqi 2 dəfə artırsaq, reaksiyanın sürəti 8 dəfə artmış olacaq.
Hə, yəqin reaksiyaları bilməmisiz. Suyun elektrolizi, yəni suyun parçalanmasıdır da. H2O, H2 alınır, üstə gələk O2 alınır. Bura 2, bura 2. Reaksiyanın sürəti başlanğıc maddələrin qatıqları ilə təzyiqi ilə düzüm tənasibdir. 2 dəfə artıranda əgər bu qaz halında olsa belə, əslində maye halındadır. Təzyiqdə maye halındanı götürmürük. Ümumiyyətlə bu maye halında ki, bunu elektrolizə uğradırlar. Ümumiyyətlə bundan heç danışmırıq. Çünki bu maye halındadır. Ammonyakın parçalanması NH3 parçalanır, alınır N2 üstə gələk H2. Bura 3 qoyuram, bura 2 qoyuram. Reaksiyanın sürəti başlanğıc maddələrin təzyiqi ilə düzüm tənasibdir və əmsal qüvvət üstü kimi çıxır. 2 üstü 2 eləyəcək 4. Yəni reaksiyanın sürəti 4 dəfə artmış olacaq. Mənə deyir 8 dəfə artsın. Reaksiyanın 8 dəfə artmalıdır. Sonra hidrogenin sintezi, hidrogen xlorin sintezi. Sintez yəni onların birləşməsi deməkdir. H2 üstə gələk xlor 2 əmələ gəlir H xlor. H xlorun qabağına 2 əmsalı qoyaram. Və deməli, bu da hidrogen xlorin sintezi, bu reaksiyası budur. Reaksiyanın sürəti başlanğıc maddələrin qatılıqları xassəsilə düzüm tənasibdir. Təzyiqi 2 dəfə artırsaq, həm hidrogenə görə, həm xlora görə təzyiq 2 dəfə artacaq. Onda reaksiyanın sürəti 4 dəfə artmış olacaq. Bunların hasılı qədər. Ona görə 4 dəfə deyir, amma burada 8 dəfə lazımdır. İndi gəldik suyun sintezi. Sintezi uşaqlar. H2 üstə gələk O2, əmələ gəlir H2O. Yəni burada qaz halında olan maddələrdir. Bu zaman suyun sintezi reaksiyasında reaksiyanın sürəti başlanğıc maddələrin qatılıqlar harası ilə düzüm tənasibdir. Biz onu deməli bu cür formada düsturdan da göstərə bilərik. K, SH2, vuraq, SO2. Amma hidrogenin əmsalı qüvvət üstü kimi çıxdığına görə üstündə bu cür formada göstərərik. Reaksiyanın sürəti deməli başlanğıc maddələrin qatılıqları harası ilə düzüm tənasibdir. Burada təzyiqi 2 dəfə artırsaq, hidrogenə görə sürət 2 üstü 2, yəni 4 dəfə artar. Oksigenə görə sürət isə 2 dəfə artar. Bunların hasılı 8 eləyir. Ümumən reaksiyanın sürəti 8 dəfə artmış olacaq. Deməli, biz uşaqlar mütləq reaksiyaları yazırıq. Reaksiyanın əvvəlində əmsallar cəmi 3 olmalıdır. Yəni 2 üstü 3 alaq deyə deyirəm. Yəni 2 üstü 3 8 eləyir də. Təzyiqi 2 dəfə artırsaq 2 üstü 3 dəfə artım. Birin qabağında 2 isə birin qabağında 1 olub, məsələn 2 üstü 3 ala bilərik. Çünki bunların qatılıqları hasili ilə hidrogenin əmsalı 2 olduğuna görə 2 üstü 2 eləyir. Oksigenin də əmsalı 1-dir, 2 eləyir. 2 üstü 2 vuraq 2 eləyəcək 8. 8 dəfə artım olacaq. Aydın olar. Aydındır uşaqlar. Bəli, mənim çox sağ ol. Orada maye haldadır. Nəyi Mənim götürdük? elektroliz nədir? Elektroliz aparat var. Onun içərisində katodlarda ayrılma prosesidir. Bilmirəm, məktəbdə yəqin ki, sizə göstərməyiblər. Elektroliz aparatı olur. Elə bir ki, elektrodlar olur 2 dənə. Onu birləşdirirsən, müsbət və mənfi tərəfi. Və həmin aparatda qalvanik elementlər cütüdür deyək. Ora tökülür hər hansı bir məhlul. Məsələn, miski sulfat məhlulunu mən məktəbdə aparmışam. Mis gedib katoda doğru və SO4 ionları da məhlulda SO4-ün yerinə oksigen, OH ionları gedir və OH ionlarında oksigen çıxırdı. Belə deyək də, katoda və anoda doğru istiqamətlənmiş hərəkətdir. Bu zaman yüklərin istiqamətlənmiş hərəkəti sayəsində hətta dövrəyə lampa birləşdirsək, o lampa işıqlanır. Güclü elektrolit olanda işıqlanır. Yəni elektroliz katodlarda və anodlarda ayrılma prosesidir. Parçalanmadır da. Suyu parçalayırsan, bəli, suyu parçalayırsan, sən də sağ ol, suyu parçalayıb ayırırsan, ayrılma prosesidir. Təzyiqdə mayədən istifadə eləmədik. Tək ona görə yox. Lap birincisi, elektrolizdə su maye halında olmalıdır. Onu necə elektrolizə uğradaq? Lap belə bunu tutaq ki, hələ maye halına çevrilməmiş, qaz halında bunu xüsusi üsuldan ayrılırlar. Yəni mən elektroliz ancaq maye halda bilirəm. Çünki
suda məhlullar, maddələrin suda məhlulları və ərintiləri elektroliza uğrayır. Qaz halında olan maddələr yox. Elektroliz dərsini keçəndə də bir də izah edəcəm. Maddələrin məhlulları və ərintiləri. Bu birinci, heç ona görə heç vaxt ümumiyyətlə baxmadıq. Lap tutaq ki, elektroliz yazmayıb suyun parçalanması versə belə, su buxarı parçalana bilər, hidrogen, oksigen alınır. Amma yenə də su buxarın parçalanması olsa belə, reaksiyanın əvvəlində suyun qabağında 2-dir. 2 üstü 2 4 eləyir axı. Təzyiq 2 dəfə artırılır, reaksiyanın sürəti 4 dəfə artır. Amma ümumiyyətlə burada yazmırıq çünki elektrolizdir. Suyun elektrolizi su gərək maye halda olsun. Sonra burada başqa sualınız var Bildim mı? evet. Burada yoktu. Vaqif, səndə varmı sualın? Vaqif, Aylin. Bilal, kimin sualı varsa zəhmət olmasa versin. Bir at çəkmeyin. Məndə də yox. Məndə əslində var, amma sadəcə evdə deyiləm deyə dəftərim də yanımda deyil. Belə də yadımda qalmayıb hansı suallardır. Onda suallara diqqətlə bax. Çünki evdə yəqin ki, hansısa suallarda çətinlik çəkmirsən. Evdə gedib onları bir də işlə. Yaxşı, bu səhifədə yoxsa keçir uşaqlar. Burada deməli, bu 38-ci sualda nə deyilir? 38-ci sualda reaksiyanın sürətinin temperatur əmsalı verilib və bizdən istənilir ki, hansı hallarda hər iki reaksiya eyni sürətlənər? Eyni sürətlənər. Hansı halda? Eyni dəfə sürətlənər. Baxaq. Hər iki reaksiyanın temperaturunu 10 dərəcə artırsaq. Temperaturu hər ikidə 10 dəfə artırsaq, bu elə bil ki, 2 üstü artırmaq, yəni bu delta T deyir da 10-dur. Demir T1 nə qədər, T2 nə qədər deyir, o delta T var ha, temperatur dəyişməsi, o 10-dur. Bunu delta T'nin yerinə 10 qoysaq, necə idi? T2 minus T1 bölək 10 deyildi. Bu delta T'nin yerinə 10 qoysaq, yəni 10 bölək 10 eləyir 1. Birinci reaksiyaya görə sürət 2 dəfə artmış olacaq. Çünki 2 üstü 1 eləyir də. Bu da ikinci reaksiyaya görə sürət yenə də bunu da 10 dəfə artırsaq, bu da 4 üstü 1 eləyir, 4 dəfə artır. Hər iki reaksiyanın sürətini deməli 10 dərəcə artıranda reaksiyanın sürəti birinci reaksiyaya görə 2 dəfə, ikinci reaksiyaya görə 4 dəfə artar. Birinci səhvdir. İkincidə deyir, Y-ın qatılığını 2 dəfə artırdıqda. Y-ın qatılığını 2 dəfə artırdıqda, birinci reaksiyaya görə sürət 2 üstü 2 dəfə, baxım görün bir dəqiqə. Birinci reaksiyada yox, qarşısında əmsal yoxdur. Y-ın qatılığını 2 dəfə artıranda, Y-ın qatılığını 2 dəfə artıranda, reaksiyanın sürəti deməli 2 dəfə artar. İkincidə isə 2 üstü 2 dəfə artar. Baxın, yazaq. Deməli, birinci reaksiyanın belə yaza bilərik. V bərabərdir K, Cx vuraq Cy. İkincidə yazırıq. V bərabərdir K, Cy. Burada 5 maddədir, bunu götürmürəm. Y üstü 2. Y üstü 2. Deməli, hər iki reaksiyanın temperaturunu 10 dərəcə artırdıqda olmadı. Y-ın qatılığını 2 dəfə artırdıqda. Y-ın qatılığını 2 dəfə artırdıqda birinci reaksiyanın sürəti 2 dəfə artar. Çünki düz mütənasibdir. Özü də birbaşa kvadratı yox, özü ilə düz mütənasibdir. İkincidə isə kvadratı ilə düz mütənasibdir. Y-ın qatılığını 2 dəfə artıranda reaksiyanın sürəti 2 üstü 2, yəni 4 dəfə artar. Daha burada temperatur əmsalı mənə lazım deyil. Temperatur əmsalı ancaq temperaturda olanlarda axtarırıq. Burada işimiz yoxdur. Burada sadəcə reaksiyanın sürəti başlanğıc maddələrin qatılıqları hansı ilə düz mütənasib deyib kinetik tənliyi çıxardırıq. Əgər sadəcə olaraq düz mütənasib götürülür və orada kvadrat falan yoxdursa,
2 dəfə artır. Amma burada əmsal var kvadrat üstü çıxır. Yəni üst kimi, funksiya kimi göstərir. 2 üstü 2 eləyəcək 4. Deməli, birinciyə görə 2 dəfə, ikinciyə görə 4 dəfə. Bu da səhvdir. Təzyiqi 2 dəfə artırdıqda. Təzyiqi 2 dəfə artırdıqda, bax, burada ikisi də qaçanındadır. V bərabərdir K, P, X vuraq P, Y. Təzyiqi 2 dəfə artırdıqda həm X-a görə, bax, xüsusi ad çəkmir. Demir X-in təzyiqini 2 dəfə artırsaq. Demir Y-in təzyiqini 2 dəfə artırsaq. Deyir ki, təzyiqi 2 dəfə artırdıqda. Yəni, həm X maddəsinə görə 2 dəfə, həm Y maddəsinə görə 2 dəfə artırdıqda bunların arasındakı hasil daxı reaksiyanın sürəti 4 dəfə artmış olacaq. İndi gəldim ikinciyə. V bərabərdir K, P, Y-in kvadratı. Niyə? Çünki Y maddəsinin qarşısında əmsal var 2, o da qüvvət üstü kimi çıxır. İndi baxırıq. Reaksiyada təzyiqi 2 dəfə artırdıqda reaksiyanın sürəti 2 üstü 2, yəni 4 dəfə artmış olacaq. 4 dəfə artmış olacaq. Bu da eləyəcək 3-də bərabərlik müşahidə olunacaq. İndi gəlirik. Birinci reaksiyanın temperaturunu 40 dərəcə, ikinci reaksiyanın temperaturunu 20 dərəcə artırdıqda. Yəni, birinci reaksiyada deməli, temperaturu 40 dərəcə artırmaq necə edik? Qamma üstü delta T bölək 10-dur da, düzdür. Birincidə qammamız 2-dir. 2 üstü 40 dərəcə artıranda 40 bölək 10 eləyəcək 2 üstü 4. İkincidə isə temperatur əmsalı 4-dür. Bu dəfə 20 dərəcə artırırlar. Yəni, delta T-nin yerinə qoyuram 20 bölək 10, o da eləyir 4 üstü 2. Baxaq, 2 üstü 4 nə qədər elədi? 16. 4 üstü 2, 16. 16, 16. Deməli, elə 4-cü halda da reaksiyanın, hər iki halda reaksiyanın sürəti eyni dəfə sürətlənir. Həm 3, həm 4. Təzyiqi 2 dəfə artırdıqda və birinci reaksiyanın temperaturunu 40 dərəcə, ikinci reaksiyanın temperaturunu 20 dərəcə artırdıqda, deməli, burada eyni dərəcədə sürətlənir. Deməli, eyni şəraitdə verilmiş qablardır. Diqqətlə baxsaq, 28 qram N2 buradadır, 28 qram N2 buradadır. Yəni, mənim azotdan işim yoxdur, hər iki qabda eynidir. Amma hidrogenlə işim var. Birində 28 qramdır, birində 28 moldur. Aha, burada hamısı eyni bir şeyə çevirməli. Ya mola, ya qrama. Təbii ki, qramla işləmək o düsturda çətin olacaq. Ona görə moldan işləyək. Mol miqdarı neçə dəfə artırsa, qatılıq da o qədər artır. Axı, C bərabərdir. Delta nü bölək V vuraq T-dir. Mol nə qədər artırsa, qatılıq da o qədər artır. Onda reaksiyanın sürəti də ona uyğun artacaq. 28 qram 14 moldur. 14 moldur. Birinci qabdan ikinci qaba keçəndə mol miqdar 2 dəfə artdı. Birinci qabdan ikinci qaba keçəndə mol miqdar 2 dəfə artdı. Molun 2 dəfə artması görək reaksiyanın sürətini necə dəyişər? Mol miqdarı hidrogenə görə molun 2 dəfə artması biz bilirik ki, amoniakın sintezi reaksiyasında hidrogenin qabağında 3 yerləşib. Düzdür? Azotdan işim yoxdur. Hidrogenin mol miqdarının 2 dəfə artması reaksiyanın sürətini 2/3 dəfə artırar. Niyə? Çünki hidrogenin əmsalı var. Hidrogenin əmsalı ona qüvvət üstü kimi gəlir. Hidrogenin mol miqdarının 2 dəfə artması reaksiyanın sürətini 2/3 dəfə artırar, yəni 8 dəfə artırmış olacaq. Yaxşı, yazaqında V bərabərdir 2 litr, T də 10 saniyədir. Bu da M də verib 8 qram. Emeri də bunun nədir? 16. Böyük emimizdə 16. Hə. İndi reaksiyanın sürətini istəyir. Onda nü bərabərdir 8 bölək. Nü bərabərdir. Birinci növünü tapaq. 8 bölək 16 eləyəcək 0,5. Bəs bizim düsturumuz necə idi? V bərabərdir. Delta nü bölək V vuraq deyil. Delta nü 0,5'dir. V 2'dir. Bu da 20. 2'dir. Bu da 10. Eləyəcək 20. 0,5'in də 20'ye vuranda 0,1000'də 25 edəcək.
Bilal səhifəyi gördün. Bəli, mən. Deməli Vaqif, diqqətlə qulaq as. Deyir ki, burada hidrogenə görə sürətlər eyni olsun. Birincidə hidrogen əmsalı 3-dür, ikincidə hidrogen əmsalı baxıram ki 1-dir. Amma mənə deyir eyni olsun da. Əgər hidrogenə görə sürət eynidirsə, deməli bunların əmsalları da eynidir. Mənə deyir eyni olsun. Yəni bunu 3 dəfə artır. Bunu 3 dəfə artıramsa C2H4-ü də 3 dəfə artıram, onu da 3 dəfə artırım. Qoydum belə. İndi gəlirəm. Növbətdə deyir hidrogenə görə sürət eyni olsun da yenə də. Yəni 3 yuxarıdadır, 3 ortada, aşağıda da 3 olmalıdır. Bunu da 3 eləməliyəm. Bunu 3 eləyəndə, bunu 3 eləyəndə 1.5-ə vurmuş oluram da. Onda bunu da 1.5-ə vurum. Bunu da 1.5-ə vurum. Sonra nə istəyir məndən? N2, C2H4 və C2H2 maddələrinə görə sürətlər. Yəni onların, o maddələrin mol miqdarlarını müqayisə elə. Hansının mol miqdarı çoxdursa, ona görə sürət çox olacaq. Diqqətlə baxsam gördüm ki, 3 C2H4-ün qabağındadır. Yəni ikinci reaksiyanın sürəti daha böyükdür. Sonra C2H2-nin qabağında 1.5-dir. Yəni o V3-dən böyükdür. Ən kiçiyi isə V1 olacaq. Bu da uyğun gəlir B variantına. B variantı yazan Fatimə Bilal doğrudur. Başa düşdün Vaqif? Sadəcə hidrogenlərin sayını bərabərləşdirməliyik də ki, hidrogenə görə sürətlər eyni olsun. Gərək bunların əmsalı eyni olsun. Oranı da eyniləşdirəndə o neçə dəfə artırılsa, yanındakini də o qədər artırmaq lazımdır. Sonra onlara görə sürəti də müqayisə edəndə əmsallarını müqayisə edirsən. Hansının əmsalı çoxdursa, ona görə sürət də çox olacaq. İndi gəldik, necə dedim mən sizə 17. Həcmi 2 litr olan qabda azotdan amonyak alınması zamanı 30 saniyə 10 mol azotun 60% reaksiyaya daxil olur. Reaksiyanın azota görə sürətini müəyyən edin. Uşaqlar, reaksiyanın sürəti sərf olunana görə hesablanır. Yəni, hər hansı bir maddə sərf olunur ki, yeni maddə alınır. Deyir ki, bunun 60% sərf olunur. Onun hamısı yox, 60% reaksiyaya girir. Nə qədər reaksiyaya girirsə, reaksiyanın sürətini ona görə hesablayıram. Məsələn, mənim cibimdə 10 manat pul var, onun 60%-ni xərcləmişəm də. Yəni 6 manatını xərcləmişəm. Hamısını xərcləməmişəm ki, mən xərclədiyimlə gedib nəsə ala bilərəm də. Cibimdə qalanla gedib necə nəsə alıram? O mənim cibimdə qalıb. Nəsə xərcləyirəm ki, gedib məhsul alıram. Xərclədiyimə görə də sürət tapıram. Yəni niyə? Çünki mən onu reaksiyanın sürəti ona əsasən müəyyən olunur. Çünki onu sərf edirəm ki, yeni bir maddə alıram və reaksiya ona görə sürətlənir. Cibimdə qalan nə dəxli var ki, o artıq qalıb cibimdə. İndi ondan 60% reaksiyaya daxil olursa, deməli 6-sı reaksiyaya daxil olur. Ona görə hesablayacaqsınız. Azotun 6-sı reaksiyaya daxil olur. Deməli mol miqdarı bunun 6-dır. Həcmi 2-dir, V bərabərdir 2. T də verilib 30 saniyə və reaksiyanın sürətini necə tapırıq? V bərabərdir. Delta nü, nü burada verilib 6. Bölək V vuraq T. Yəni 2 vuraq 30. O da 6 bölək 60 eləyəcək 0.1. 0.1. Burada Fatimə, Əlikram ikisi də doğru yazıb. Başa düşdün Vaqif? İzah elə Fatimə. Zəhmət olmasa. Ben birinci burada deyir ki, amonyaka görə biz baxırıq ki, amonyakın molu 2 moldur və onun dikliyi yazanda V bərabərdir. Delta S bölünsün T'dən istifadə edirik. Yəni S'miz burada 4'dür. 4 bölünsün 20 yazırıq. O da bizə verir 0.2. Baxırıq ki, 2 mola 0.2 idisə, hidrogenə görə istəyir. Hidrogen də 3 moldur. Onda 3 mola X yazırıq. Onda tapırıq ki, 3 mola da 0.3. Bəli, doğrudur. Burada qatılıq verib, burada zaman verib. Burada da V bərabərdir, delta S bölək
delta T olar. Qatılıq 4-dür. 4/20 OC 0,2. Hidrogenə görə 0,2-dirsə, daha doğrusu ammoniaka görə 0,2 isə hidrogenə görə 0,3. Çünki əmsallar 2-nin 3-ə nisbəti 0,2-yə də 0,3 olacaq.